Uşaq pulun mənimsədən keçirdin sosiala. Bu da belə adamlara nə o duruzur. İndi sosialı belə fırlayırlar. Ta belənçi olmaz. Belə yeməklər yeyirlər. Onlar nə bilirlər az nədir, tox nədir? Onlar nə bilirlər ki, kim evində nə yeyir, nə içir, kim nə tər dolanır. Kanalımıza Şirvan şəhər sakini Ələkbər Səfərov müraciət edərək bildirir ki, o 3 övladı üçün ünvanlı sosial yardımla bağlı müraciət etdiyini, lakin hər səfərində ona imtina gəldiyini deyir. Şikayətçi bildirir ki, aldığı əmək haqqı nə bazarda qalxan qiymətlərə, nə də ki övladının yaxşı yaşamasına çatır. Əlavə edir ki, onun maaşı yanlış araşdırılıb və bu səbəbdən də o indiyənədək yardım ala bilmir. Sosial məişət şəraiti pis vəziyyətdə olan vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edir. Daha ətraflı onun öz dilindən eşidək. Müraciətim bundan ibarətdir ki, sosial yardımla. Əsas vacib olan odur ki, mənim az yaşlı uşaqlarım var. Az yaşlı uşaqlarımda 3 uşaqdır. Üç uşaqdır, onlar da dolandırmaq indiki dövrdə çətindir. Nətər olur ki, bütün hazırlayanın balaları belə yaşamırsa, biz niyə əziyyət çəkməliyik? Haqqımızdır bizim, haqqımızı istəyirik, belə haqq olmaz. Yəni ki, gəlir suya ilişir, 400 manatdan mən, 200 manatdır bir uşağın aylığı ödənişi. Mən onu 400 manatda olanı üçün ver nazir balasına gəlsin dolandır. Və nazirə verir o pulu, gəlsin dolandırsın. Görüm 5 nəfəri dolandırsa mən adımı dəyişərəm. 400 manatdan aya, bir aya öz ailəsini dolandırsın. Quran and olsun dolandıra bilməz. Heç 500 manatdan da dolandıra bilməz. İndiki dövr get gör qəndə pəsox, yağ gör mağazində neçədir. Get soruş. Bazara girirsən 200 manat yoxa çıxır. 150 manat yoxa çıxır. Günü-günə qıtlıqdır. 10-40 manatadır. Hə, sən bununla nə ailə dolandıra bilərsən? Corab 1 manata ən azın deyək. İndi olub 1.50-yə. Hansı dövrdə yaşayırıq? İndi bir dəqiqə qiyamət dövrüdür. Yaşamaq üçün pul ver də. Belə pul verərlər. Uşaqların öz haqqıdır bu. Sən öz haqqın niyə mənimsəyirsən ki? Belənçi mənimsəmək olmaz. Bu, xahiş edirəm bu işə baxılsın. Belənçi yaşamaq olmaz. Mənə dediyi odur ki, maaşda deyir uyğunsuzluq olub. Maaşımda nə uyğunsuz? Mən prezident qoyduğu 1000 manatı alam. Uyğunsuz. Prezident müddət qoyub ki, 1000 manata kimi indiki tarixdə 1000 manata kimi hər ailəyə pul getsin. Ya 800 manat, hə? Məndə 800 manat yox, 500 manat gəlib çıxmır ortaya. Məndə nə uyğunsuzluq ola bilər ki? Bu səbəb üçün yanlış araşdırıblar da, amma keçən tarixdə belə yazılmamışdı. 410 manat yazılmışdı. 410 manatında səhv cəhəti gətirdi məni bu yerə. Bu səbəbdən 4 dəfə evə gəlmədən gəlib imtina. Evə gəlin. İndi evə də gəldilər, yoxladılar, heç bir problem çıxmadı, indi çəkə də bilər su evi. Da, mənim pulum olsa, mənim qapım, məsələn, pəncərəm belə olmaz. Mənimsədən keçirdin sosiala. Bu da belə adamlara nə o duruzur. İndi sosialı belə fırlayırlar. İyi ağızlarından vurur, elə yeməklər yeyirlər. Onlar nə bilirlər az nədir, tox nədir? Onlar nə bilirlər ki, kim evində nə yeyir, nə içir, kim nə tər dolanır? O yediyi yeməkdir, qarnı toxdaq, acdan xəbər yoxdur. Kanal 13 olaraq məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun Departament Müdürü Rəşad Mehdili ilə əlaqə saxladıq. Onun sözlərinə görə, Şirvan şəhər sakini Səfərova Nazimə Malik qızının ünvanlı dövlət sosial yardımı ilə bağlı 03 mart 2022-ci il tarixli müraciətinə əsasən ailənin yaşadığı ünvanda maddi məişət şəraitinin müayinəsi aparılıb. Məlum olub ki, təmsilçinin həyat yoldaşı Səfərov Ələkbər Əzadə oğlunun əmək haqqı kartına hər ay 600 manatdan çox əmək haqqı köçürülsə də, ərizə bəyannamədə 410 manat qeyd edilib. Ailə gəliri ilə bağlı məlumatlar düzgün göstərilmədiyinə görə yardım təyinatına imtina verilib. Bundan sonra vətəndaş ünvanlı dövlət sosial yardımı ilə bağlı yenidən elektron qaydada müraciət edib və hazırda baxılma mərhələsindədir, deyə Rəşad Mehdili bildirib.